Sabahınız xeyir olsun. Gəlin maraqlanaq. İnsanların fikrincə xeyirxahlıq hardan başlayır? Yəqin ki, yaxşı insan olmaq lazımdır. Yaxşılıq eləmək lazımdır. Ürəkdən gələn bir şeydir xeyirxahlıq. Subyektiv fikrimə görə xeyirxahlıq elə həm maddi, həm mənəvi olaraq dəstək olmalıdır. Xeyirxahlıq hardan başlayır? İnsanlıqdan. Elə insanın əməllərindən başlayır da. Yaxşılıq eləyir ki, istəyir ki, nəsə bir kiməsə yardım eləsin. Uşaq ailədə gördüyü xeyirxahlığı onun beynində həmişə yaddaşında qalır və o ata-anasından, valideynindən gördüyü müsbət xarakterləri, müsbət ənənələri özü gələcəkdə təkrarlamağa, təqlid etməyə çalışır. İnsanın ürəyin təmizliyindən, saflığından, insan ki, qurtdu oldusa, o heç vaxt təmiz olmaz. Xeyirxahlıq bizim ürəkdən gəlməlidir. Hər bir insanın daxilindən gəlir xeyirxahlıq. Mənə elə gəlir ki, hər bir insan xeyirxah olmalıdır. Sir, kiçik yaşlı, sir, orta yaşlı, böyük yaşlı. Xeyirxahlıq insanın içindən gələn bir işdir. Gərək xeyirxah insanın ruhunda olsun. Xeyirxahlıq insanlara əl tutmaqdan, insanlara yaxşılıq eləməkdən, olanınla, əgər səndə bir biraz maddiyyatın yaxşıdırsa, başqaları ilə bölüşməkdən. Xeyirxahlıq birinci başlayır ailədən, sonra məktəbdən, sonra insan içindən də gələn gəlməlidir.